Bakının Xətai rayonunda Ukrayna dairəsinin yaxınlığında yerləşən Heydər Əliyev adına istirahət parkı təhlükəli vəziyyətə salınıb. Hazırda söz gedən parkdakı yaşıllıq ərazisi təhlükə altındadır. Qeyd edək ki, bir neçə il öncə yaşayış binasının tikilməsi üçün parkdakı yaşıllığın bir hissəsi məhv edilib. Binanın bünövrəsi qazılıb, beton tökülsə də işlər sonradan dayandırılıb. Bir neçə gün əvvəl isə həmin hasarın əhatə dairəsi iki dəfə genişləndirilib. Qırmızı xəttdən içəridə xeyli ağac var. Onların vəziyyəti necə olacaq bilinmir. Xarabalığa çevrilmiş ərazinin hasarının hansı məqsədlə genişləndirilməsi məlum deyil. Dəfələrlə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət edilsə də nəticə olunmayıb. Heydər Əliyevin adını daşıyan park bu vəziyyətə salınarsa, görün digər adları daşıyan parklara münasibət hansı səviyyədədir.